Hər vaxtınız xeyir olsun. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Real TV ilə birgə hazırladığı Real İslahata baxırsınız. Verilişi mən Zənurə Talıbova təqdim edirəm. Bugün Azərbaycanda bank sektorunda aparılan islahatlardan danışacağıq. Qonağımız isə Azərbaycan Banklar Assosiasiyasının prezidenti Zakir Məlim Nuriyevdir. Zakir Məlim, xoş gördük sizi. Təşəkkür edirəm. Zakir Məlim, prezident İlham Əliyev də dəfələrlə öz çıxışlarında Azərbaycanda ciddi bank islahatlarının aparılmasını qeyd edib, vurğulayıb və elə bu qeydlərdən də irəli gələrək Azərbaycanda bank sektorunda ciddi islahatlar aparılıb, sənədlər qəbul olunub, layihələr təsdiqlənib və deyə bilərik ki, əminliklə ki, 2023-cü ildə Azərbaycanda bank sektoru üçün uğurlu il olub. Dəyişikliklər nə idi? İslahatlar nədən ibarət idi? Tamamilə doğru buyurursunuz. Cənab Prezidentin tövsiyə və tapşırıqları əsasında bank sektorunda dərin islahatlar həyata keçirilmiş. Bank sektorunda sektorun problemli aktivlərdən təmizlənməsi tamamilə başa çatmış. Bank sektorunun həm bugün, həm gələcək dövrü üçün inkişaf istiqamətlərini müəyyənləşdirən 2024-2026-cı illəri əhatə edən inkişaf strategiyası hazırlanmış və bu inkişaf strategiyası əsasında davamlı, ardıcıl və planlı bir şəkildə islahatların həyata keçirilməsinə start verilmişdir. Və eyni zamanda qarşıdakı dövrdə, 24-26-cı illər ərzində biz nəzərdə tutulmuş bu tədbirlərin həyata keçirilməsini birlikdə şahid olacaq. Lakin bu tədbirlər bütövlükdə təkcə bank sektorunu deyil, bütövlükdə maliyyə sektorunu, həm ödəniş sistemlərini, həm sığorta bazarını, həm kapital bazarlarını əhatə etməklə hazırlanmış bir yeni strategiyadır. Və bu yeni strategiya daha dərin və daha uzun müddətli əsası qoyulacaq tədbirlərdən ibarətdir. Burada əsasən maliyyə inklüzivliyinin genişləndirilməsi, maliyyə əhatəliyinin genişləndirilməsi, maliyyə sektorunda səmərəliliyin yüksəldirilməsi, şəffaflığın və korporativ idarə etmənin əhatə edən, məsələləri özündə ehtiva edən strateji, məqsədlər və hədəflər qoyulmuşdur. Burada hədəflər kifayət qədər yüksək qoyulmuşdur. Belə ki, bank sektorunda biznes kreditlərin həcminin 16,5 milyarda, kapital bazarlarında əhali tərəfindən edilən investisiyaların həcminin 150 milyon manatdan potensial olaraqdan 1 milyon manata qədər çatdırılması, sığorta sektoru ilə əlaqədar sığorta haqlarının 121 milyon manatdan potensial olaraqdan 195 manata çatdırılması, ödəniş sektoru üzrə başlıca strateji hədəf olaraq adam başına düşən orta illik nağdsız əməliyyat sayının 93-dən 200-ə qədər çatdırılması kimi. Bu 2023-cü rəqəm. Bu artıq bu 23-cü il hədəf çatdığımız nəticələr burada göstərir özünü və eyni zamanda, məsələn, həm baxsaq ki, 150 milyonluq kapital bazarından milyarda doğru növbəti qarşıdakı illərdə çatacağımız rəqəmlərdir. Eyni zamanda bu strategiya daha çox digər cəhətlərdə özündə birləşdirmiş. Belə ki, həm ekoloji, sosial və idarə etmə və dayanıqlı maliyyə meyarları, maliyyə xidmətlərinin inteqrasiyası, rəqəmsal maliyyə həllərinin inkişafı, bu sayədə innovasiyaların geniş miqyasda təşviqi və kibir təhlükəsizlik kimi bir məsələləri də strategiya özündə əhatə etmişdir. Bundan əlavə, maliyyə sektorunda çalışan mütəxəssislərin də peşəkarlıq səviyyətinin yüksəldilməsi islahatların ən mühüm elementlərindən birisidir. Artıq bu sahədə kifayət qədər geniş müzakirələr aparılır və bunun tətbiq edilməsi üzrə tədbirlər görülür. Bu prosesin paralelində olaraq 23-cü il ərzində Azərbaycan Banklar Assosiasiyası, Azərbaycan Mərkəzi Bankı və İqtisadiyyat Nazirliyi ilə birlikdə sosial-iqtisadi inkişafın maliyyələşdirilməsi üzrə beynəlxalq ekspertlər cəlb edilməklə xüsusi layihə hazırlandı və bu layihə demək olar ki, həm bütövlükdə bazarın öyrənilməsi, beynəlxalq təcrübənin öyrənilməsi yolu ilə bir sıra tədbirlərin işlənməsinə hazırlandı. Belə ki, burada özündə həm bankçılığı, sığortanı, maliyyə kapital bazarlarının, dövlət özəl tərəfdaşlığının və dövlət dəstək mexanizmləri üzrə
70 təşəbbüs hazırlandı və bu 70 təşəbbüsdən məhz 31-i bank sektorunda həyata keçirilməsi nəzərdə tutulur. Biz bu təşəbbüslərə nəzər salsaq, siz həm görülmüş və görüləcək işlərin... Ümumiyyətlə, bank sektorunda vəziyyət necədir? Yəni, biz qlobal çağırışlara, qlobal trendlərə uyğunlaşa bilirikmi? Şübhəsiz, qeyd etdiyim kimi biz sadəcə bir neçə məsələni qeyd edim. Məsələ bunlar ki, biznes bu bizim hazırladığımız yeni həyata keçirilmiş və davam edən proyektimizdə biznes segmenti üçün xüsusi ağırlıq iqtisadiyyatın kreditləşməsi və yeni kredit mənbələrinin müəyyən edilməsi hədəflənmişdir. Burada biz biznes segmenti üçün mərkəzi məlumat bazasının yaradılması və bankların bura girişinin təmin edilməsi, mikro, kiçik və orta biznes üçün standartlaşmış maliyyə hesabatlarının hazırlanması, onların gəlirinin qiymətləndirilməsi, müasir metodlardan istifadə etməklə onların tətbiqinin həyata keçirilməsi, təchizat zəncirinin maliyyələşdirilməsinin təkmilləşdirilməsi, İslam bankçılığının iqtisadi texniki qiymətləndirilməsinin öyrənilməsi, banklar üçün problemli aktivlərin idarə edilməsi və satışının təşkil edilməsi, kənd təsərrüfatı üçün mövcud sığorta mexanizm sistemlərinin daha da genişləndirilməsi yolu ilə kreditləşməsinin inkişaf etdirilməsi, rəqəmsal müştəri qəbulu prosesinin özünün təkmilləşdirilməsi və s. Bütün bu təşəbbüslər imkan verəcəkdir ki, biz dövrdə iqtisadiyyatın maliyyələşdirilməsini həm daha genişləndirək, daha dərinləşdirək və hədəflədiyimiz həmin 16 milyardlıq hədəfə çatmış ola bilək. 2023-cü ilə qədər mövcud olan əhali əmanətlərinin vergidən azad olunması müddəti başa çatmışdı və 23-cü il ərzində biz bu vergilərin 10% mənbədən tutmaqla həyata keçirdirdik və artıq 23-cü ildə 24-cü il üçün qəbul edilmiş yeni vergi məcəlləsinə dəyişikliklərdə artıq yeniliklər əlavə edildi və 24-cü ilin 1 yanvarından başlayaraqdan 18 ay müddətinə qoyulmuş əmanətlər vergidən azad ediləcəkdir və eyni zamanda aylıq gəlirləri 200 manata qədər olan əmanətlərdən əldə edilmiş faiz gəlirləri də vergilərdən azad edilmiş olacaqdır. Yəni, 23-cü il ərzində qəbul edilmiş mühüm qərarlardan, hansı ki, həm vətəndaşlarımıza, həm də eyni zamanda bank sektorunun aktivlərinin artımına mühüm təsir götürəcək amillərdən biri olaraqdan bu mühüm sənəd qəbul edildi. Eyni zamanda Mərkəzi Bank haqqında qanuna dəyişiklik edildi. Rəqəmsal ödəniş sistemində innovativ həllərin tətbiqinin daha da genişləndirilməsi və yeniliklərin tətbiqi məqsədi ilə sandbox sisteminin tətbiq edilməsi qanunda təsbit edildi. Ekosistemin diqqət mərkəzində olan məsələlərdən birisi əhali və biznes subyektləri ilə məhz göstərilən xidmətlər zamanı xidmət haqlarının səviyyəsi məsələsi idi. Burada məhz interchange xidmətlərinin ilk dəfə olaraq da Mərkəzi Bank tərəfindən yuxarı həddinin müəyyən edilməsi qanunda müəyyən edildi və Mərkəzi Bank tərəfindən belə bir hədd müəyyən edilərəkdən biznesin həm bugün, həm də qarşıdakı dövrlərdə fəaliyyətinin daha da rahatlaşması üçün tədbirlər alınmış oldu. Məsafədən bank xidmətlərinin göstərilməsi prosesləri təkmilləşdirildi. Belə ki, bugünə qədər əgər əlavə olaraqdan ikinci, üçüncü hesablar açıldığı zaman video zənglərlə bunların yenidən təsdiq edilməsi ehtiyacı vardırsa, artıq bankda hesabı var isə əlavə yeni hesablar açıldığı zaman bu cür video zənglərlə bu məsələlərin yenidən dəstəklənməsinə ehtiyac qalmadı. Post terminalların təmassız ödənişləri həyata keçirə bilməsi imkanlarının saxlanması idi. Artıq demək olar ki, bizim post terminallarımız hamısı təmassız ödənişləri dəstəkləməkdədir və bu da imkan verəcək ki, biz yeni texnologiyaların biznes subyektlərində və banklarda daha sürətli tətbiqini təmin edə bilək. Eyni zamanda 23-cü il ərzində elektron bankçılığın inkişafı sahəsində bir xeyli nailiyyətlərimiz oldu. Artıq Apple Pay, Google Pay kimi ödəniş sistemlərinin mobil bankçılıq vasitəsilə bunlardan istifadə daha da geniş və vüsət aldı və daha da yeni həllər tətbiq edildi. Bizim əsas vəzifələrimizdən birisi yenilikləri tətbiq etməklə əlaqədar vətəndaşımızın və biznesimizin vəsaitlərinin bu prosesdə təhlükəsizliyin təmin etməsi
Dövrün global problemleri. Bəli, dövrün global problemi və çağırışıdır və bu sahədə də təbii ki, biz çox sevinirik ki, həm dövlət orqanları, ayrı-ayrı assosiasiyalar bu işdə yaxından və eyni zamanda bizim televiziyalar, mətbuat orqanları yaxından iştirak edirlər, dəstək göstərirlər, ayrı-ayrı televiziya kanalları daha geniş şəkildə burada bizə dəstək göstərirlər və onların da hər birisinə dərin minnətdarlığımızı bildirmək istəyirəm. Bundan başqa 23-cü il ərzində ölkəmizdə bilirsiniz, turizmin inkişaf etməsi ilə əlaqədar olaraqdan həm bayram günləri, həm qeyri-iş günlərində və qeyri-iş saatlarında əhalinin və ölkəmizə səyahət edən vətəndaşların valyuta dəyişmə üzrə daha da sadələşdirmək, rahatlaşdırmaq məqsədi ilə valyuta dəyişmə məntəqələrinin fəaliyyətinin tənzimlənməsi üzrə qanun qəbul edildi. Artıq Bakı şəhərində fəaliyyət göstərən valyuta tənzimlənmə məntəqələri üçün 600 min manat, regionlarda fəaliyyət göstərənlər üçün 150-450 min manat maksimum məbləğ olmaqla, öz kapitallarını qoymaqla yeni valyuta mübadiləsi məntəqələri açıla bilər və onların fəaliyyətinin tənzimlənməsi üzrə qanun qaydalar müəyyən edildi və bu artıq fəaliyyətlər başlanmışdır. Və bütün bunlar imkan verəcək ki, bank sektoru eyni zamanda bu sahədə də ölkəmizin iqtisadiyyatının, məhz turizmin inkişafı istiqamətində də yaxından proseslərə dəstək göstərsin. Əgər biz 23-cü ilin nəticələrinə, rəqəmlərlə baxmış olsaq, gördüyünüz kimi aktivlərimizin həcmini biz 18-ci ildən ardıcı olaraqdan ekrana verdik və artıq 50 milyarda yaxınlaşan bizim bank sektorunun aktivləri vardır. 6 ilin göstəriciləri. Bəli, 6 ilin göstəricilərinə baxdıqda biz bunları görmüş oluruq və eyni zamanda biz kredit portfelimizin də müvafiq olaraqdan aktiv şəkildə artdığını görürük. Artıq 23 milyarda çatan bizim kredit portfelimiz var və bunun içərisində biznes kredit portfelimiz də təbii ki, ağırlıq təşkil edən hissədir. Və qeyd etmək istəyirəm ki, 23-cü il ərzində Mərkəz Bankı tərəfindən 8 dəfə uçot faiz dərəcəsinə yenidən baxıldı və uçot faiz dərəcəsi 825-dən 8-ə endirildi və eyni zamanda faiz dəhlizinin yuxarı həddi 9-25-dən 9-a doğru çəkildi və aşağı hədd 6-25-dən 6-50-ə doğru yüksəltməklə bankların iqtisadiyyatı daha çox kreditləşməsi üçün şərait yaratdı və bu şəraitin də nəticəsini biz həmin bu rəqəmlərdən müşahidə etmiş oluruq. Eyni zamanda 23-cü il ərzində bizim keyfiyyət göstəricilərimiz xeyli yaxşılaşdı. Xüsusilə depozit portfelimiz əhəmiyyətli dərəcədə artdı. Bütövlükdə depozit portfeli 37 milyarda çatmış oldu. Bu, bank sektorunun inkişafının tarixi həcmləridir. Eyni zamanda depozit dollarının aşma əmsalımız əhəmiyyətli dərəcədə azaldı və əhalinin əmanətləri bank sektorunda artıq biz 37 milyard ümumi depozit portfelimiz içərisində artıq bizim 12-16 milyardlıq, 13 milyarda yaxın əhalinin əmanətlərindən ibarət depozit portfelimiz formalaşdı və bu depozit portfelinin də dollarlaşma səviyyəsi 18%-ə indi. Bundan başqa bu dövr ərzində bizim yəni bizim bu depozit portfelimizin və əhali depozitlərinin bank sektoruna cəlb edilməsi göstəricilərini xüsusilə ona görə vurğulamaq istərdim. Bu həm bayaq qeyd etdiyimiz vergi qanunvericiliyinə edilmiş dəyişikliklər, qeyd etdiyimiz bütövlükdə həyata keçirilmiş iqtisadi islahatların və bank sektorunda həyata keçirilmiş islahatların nəticəsi olaraqdan əhalinin bank sektoruna inamı yüksəldi və bu inamın nəticəsi olaraqdan həm bütövlükdə depozit portfelimiz yüksəldi və həm də bütövlükdə əhali əmanətlərinin bank sektorunda yüksəlməsi baş verdi. Belə ki, əhali əmanətlərimiz demək olar ki, 16,2% artım nümayiş etdirmişdi. Və dollarlaşma səviyyəsi qeyd etdiyim kimi əhəmiyyətli dərəcədə azaldı. Xüsusi əhəmiyyət kəsb edən və vurğulamaq istədiyimiz məsələlərdən birisi 23-cü ildə bizim ödəniş kartlarımızın sayının artmasıdır. Hesabat dövründə ödəniş kartlarımızın sayı özünün maksimum həddinə gəldi çatdı. 16,9 milyon bizim artıq ödəniş kartlarımız mövcuddur. Bu artımın böyük bir hissəsi məhz təmassız kartlardır. Bizim üçün çox önəmli budur ki, bu təmassız kartlarla ödənişlərimizi artıraq. Belə ki, son 12 ay ərzində ölkədəki kart sayındakı 3,1 milyon artımın 95%-i məhz təmassız kartlardan ibarət olmuşdur. Ölkəmizdə bütövlükdə mövcud olan kartlarımızın 76%-dən çoxu məhz təmassız kartlardan ibarətdir. Bu illik göstəricidir, yoxsa bu da bir neçə ilə əhatə edir?
bugün için artık bizim formalaşmış göstericimizdir. Eyni zamanda posterimlər vasitəsilə ödənişlərin 91%-dən çoxu da məhz təmassız kartlar vasitəsilə həyata keçirilmişdir. Kartlarla edilən nəqdsiz ödənişlərin həcmi 23-cü ildə 49 milyard manat təşkil etmişdir ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 2 dəfədən çox artmışdır. Zakir mən, bu qədər sistemli görülən işlər içərisində Azərbaycanda aparılan islahatların prioriteti həm də işğaldan azad olunan ərazilərə böyük qayıdışla bağlıdır və bilirsiniz ki, əhali artıq geri qayıdır, işğaldan azad olunan ərazilərdə məskunlaşdırılır və burada da bank sektorunun üzərinə böyük yük düşür. Çünki xidmət mərkəzləri yaradılır, əhalinin bankdan istifadə, təmassız kartlar istifadə məsələsi meydana çıxır. Hansı işlər görülür? Bankların hansı tapşırıqları var ki, hal-hazırda onlar icra olunur? Tamamilə haqlısınız. Bu, bizim ölkəmizin hər bir vətəndaşı, hər bir hüquqi, fiziki şəxsləri üçün ən prioritet məsələlərdən birisidir. Cənab Prezidentin 16 noyabr 22-ci il tarixli məlum fərmanı ilə qəbul edilmiş birinci dövlət proqramının həyata keçirilməsi üzrə tədbirlər planının 5.2.2. Fəaliyyət istiqaməti, yəni geri qayıdan əhali üçün bank sığorta və maliyyə xidmətlərinə çıxış imkanını genişləndirmək məqsədilə regionlarda maliyyə institutlarının fəaliyyətinin bərpası istiqamətində tədbirlər görülməsi üzrə Mərkəzi Banka həval edilmiş və Mərkəzi Bank tərəfindən işçi qrupu yaradılmış və Azərbaycan Banklar Assosiasiyası və banklardan ibarət heyət bu işçi qrupuna daxil edilmiş və tərtib olunmuş konkret tədbirlər planı əsasında fəaliyyətə başlanmışdır. Bu artıq azad olunmuş ərazilərdə bankların filialları açılmış, xüsusilə ilk olaraqdan Zəngilan Ağalı kəndində banklarımızın filialı açıldı. Bundan sonrasına əhalini, oraya köçmüş əhalinin və eyni zamanda orada fəaliyyət göstərən quruculuq... Statistika var mı ümumiyyətlə, nə qədər xidmət mə... Bəli, bizim artıq orada 22-dən artıq ATM-lərimiz qoyulmuşdu pulların çıxarılması üçün. Kifayət qədər bütün obyektlərin hamısında post terminalların qoyulması həyata keçirilmişdir və eyni zamanda açılmış həm bildiyiniz kimi poçt rabitə vasitəsilə də xidmətlər, bank xidmətlərinin göstərilməsi həyata keçirilir və həm poçt rabitəsi şöbələri açılmış və bankların açılmış filialları və eyni zamanda qeyd etdiyim kimi post terminalları və ATM-ləri vasitəsilə məsafədən də xidmətlərin göstərilməsi təmin edilmişdir. Bilirsiniz, əhalinin qayıtması, yerləşməsi, kreditləşməsi və digər məsələlər kifayət qədər çoxlu sayda məsələləri özündə ehtiva edir və bu məsələlərin müzakirəsi həyata keçirilmiş. Sahibkarlıq İnkişafı Fondu ilə birlikdə müzakirələr həyata keçirilmiş və yeni qəbul olunmuş Sahibkarlıq İnkişaf Fondu tərəfindən qəbul olunmuş qərara əsasən buraya qayıdan və burada fəaliyyət göstərəcək sahibkarlıq subyektləri üçün banklar tərəfindən güzəşli kreditlərin verilməsi, güzəşli xidmətlərin və güzəşli tariflərlə xidmətlərin göstərilməsi planlaşdırılmışdır. Belə ki, qayıdacaq əhali və biznesi üçün 7 il müddətə qədər 36 ay güzəşli olmaq şərti ilə 15%-ə dək faiz dərəcəsi olmaqla və 10% subsidiya və 90% dövlət tərəfindən zəmanət verilməklə kreditlərin verilməsi nəzərdə tutulmuşdur və bütün bu müraciət edən biznes subyektlərinə həm məsafədən xidmətin göstərilməsi, həm də orada mövcud olan banklarımızın filialları vasitəsilə xidmətlərin göstərilməsi bugün var və qarşıdakı dövrdə də yeni açılacaq filiallarımız vasitəsilə artıq bu planlar dəqiq təsdiq edilmiş və hər bir bank üzrə müəyyən edilmiş. Çünki bilirsiniz, eyni zamanda bütün bankların filial açması deyil, bunun bir planlı və sistemli bir şəkildə həyata keçirilməsi nəzərdə tutulmuş və bu planlar təsdiq edilmiş. Artıq bir sıra bankların filiallarının açılması və onların müvafiq ofislərinin təmir edilməsi, müvafiq texniki avadanlıqlar təchiz edilməsi prosesləri gedir və düşünürük ki, ilin sonuna qədər də daha yeni filialların Xankəndində və digər ərazilərdə açılmasının şahidi olacağıq, iştirakçısı olacağıq və biz
bugünə qədər orada fəaliyyət göstərən biznes və əhali üçün zəruri olan xidmətlərin göstərilməsini təşkil edə bilmişik və qarşıdakı dövrlərdə də bunu tam şəkildə etməyi planlaşdırırıq. Şübhəsiz ki, tam təminatlı əhali üçün şərait yaradılacaq. Zakir mən, bütün bu miqyaslı işlərlə paralel Azərbaycan Bakıda beynəlxalq COP29 konfransının keçirilməsinə hazırlaşır və artıq bir neçə ay qalıb konfransın keçirilməsi üçün. Mən istərdim bir qədər də siz bu haqda məlumat verəsiniz ki, bax bu beynəlxalq əhəmiyyətli tədbirə banklar necə hazırlaşır? Bilirsiniz, BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29 sessiyasının Azərbaycanda keçirilməsi özlüyündə ölkəmiz üçün olduqca mühüm həm siyasi, həm iqtisadi əhəmiyyət daşıyan bir hadisədir. İlkin olaraqdan biz Beynəlxalq Maliyyə Korporasiyasının bu sahədə olan şəbəkəsinə qoşuldu və o şəbəkə vasitəsilə bank sektoruna yeni-yeni seminarların və təlimlərin keçirilməsini həyata keçirdik. 2019-cu ildən başlayaraqdan BMT-nin ətraf mühit proqramının maliyyə təşəbbüsü tərəfindən müəyyən edilən məsuliyyətli bankçılıq prinsipləri və dayanıqlı inkişaf məqsədləri və Paris iqlim sazişinə uyğunluğuna nail olmağa xidmətidir və biz də bu istiqamətdə, dediyim kimi, banklarımızın məlumatlandırılması həyata keçirdik və eyni zamanda Azərbaycan Respublikası Mərkəzi Bankı 15 fevral 23-cü il tarixli qərarı ilə maliyyə sektorunun dayanıqlı maliyyə transformasiyası məqsədi ilə 23-26-cı illəri əhatə edən dayanıqlı maliyyə və maliyyə üzrə yol xəritəsi təsdiq etdi. Bu yol xəritəsinin əsas prioritetləri qismində dayanıqlı maliyyə sahəsində potensialın formalaşdırılması, dayanıqlı maliyyə axınları üzrə ekosistemin formalaşdırılması, iqlim dəyişmələri və sizci faktorlar, risklərin idarə edilməsi, inteqrasiyası və maliyyə bazarlarının şəffaflığı və bazar intizamının təmin edilməsi kimi hədəfləri daşımaqdadır. Bu qəbul edilmiş proqram çərçivəsində artıq ilk olaraqdan yaşıl enerjiyə keçidlə əlaqədar bir sıra yeni alətlərin hazırlanması, bununla əlaqədar yaşıl istiqrazların buraxılması, bunun üçün qanunvericilik bazanın hazırlanması, eyni zamanda ölkəyə gətirilən gibrid və elektrik mühərrikli avtomobillərin gətirilməsini stimullaşdırmaq məqsədi ilə daha güzəşli şərtlərlə kreditlərin verilməsi üzrə qaydalar hazırlandı və banklar tərəfindən bu qaydaların tətbiq edilməsi başlandı ki, biz bu geniş proqramın belə deyək də, mərhələli şəkildə müxtəlif segmentlər üzrə artıq fəaliyyətlərimizi həyata keçirə bilək. Zakir müəllim, istəyirəm bir qədər də rəhbəri olduğunuz Azərbaycan Banklar Assosiasiyasının fəaliyyətindən danışaq. Əslində, bank sektoru barədə kifayət qədər geniş məlumat verdiniz. Mən istəyərdim ki, siz qurumun, bank sektorunun inkişafına verdiyi töhfədən danışasınız bir qədər də. Çox təşəkkür edirəm. Bildiyiniz kimi, Azərbaycan Banklar Assosiasiyası ölkəmizdə fəaliyyət göstərən ən ilk yaradılmış assosiasiyalardan birisidir. Onun yaradılma tarixi biz artıq mart ayının 30-unda yaradılmasının 34 illiyini qeyd etdik. Artıq 34 ildir bazarda aktiv şəkildə fəaliyyət göstərir və bu fəaliyyətində dövlət qurumları ilə, xüsusilə Azərbaycan Respublikası Mərkəzi Bankı ilə yaxından əməkdaşlıq mühitində fəaliyyət göstərir. Azərbaycan Banklar Assosiasiyası ölkəmizdə fəaliyyət göstərən bütün bankları özündə birləşdirir və eyni zamanda bank sektorunun infrastrukturu olan Azərkart, Milli Kart, kredit büro, Mərkəzi Kredit Bürosunu və iki bank olmayan kredit təşkilatını da özündə birləşdirir. Bugün bilirsiniz, Azərbaycan bank sektorunda 24 minə yaxın insan çalışır. Bizim əsas hədəfimiz bütün bu çalışan və bunların böyük əksəriyyəti gənc nəsildən ibarətdir və bizim əsas hədəfimiz bütövlükdə sektorun qarşıya qoyulmuş vəzifələri yerinə yetirilməsi üzrə birgə fəaliyyətinin təmin edilməsi, qarşılıqlı əlaqənin yaradılması, dövlət orqanları ilə, tənzimləyici orqan olan Mərkəzi Bankla, eyni zamanda digər hökumət qurumları ilə qarşılıqlı əlaqənin təşkil edilməsi, qanunvericilik aktlarının
təşəbbüslərinin, müzakirə platformasını yaratma və bu müzakirə platforması üzərindən bu əməkdaşlığın genişləndirilməsini təmin etmək. Xüsusilə qeyd etmək istəyirəm ki, bizim eyni zamanda beynəlxalq qurumlarda da biz Azərbaycan Bank İctimaiyyətini təmsil edirik və xüsusilə vurğulamaq istəyirəm ki, biz 22-ci ildə məsələn Azərbaycan Banklar Assosiasiyasının təşəbbüsü ilə və digər türk dilli dövlətlərin dəstəyi ilə 22-ci ildə biz İstanbul şəhərində türk dilli dövlətlərin Bankalar Birliyinin də təsis edilməsinə nail olduq və onun iclasının Bakıda ikinci iclasının keçirilməsini təşkil etdik və bu görüşlər çərçivəsində Birliyin üzvləri həm Azərbaycan Mərkəzi Bankında, Azərbaycan Mərkəzi Bankın sədri Cənab Talib Kazımovla görüş həyata keçirildi. Bank sektorumuzda gedən yeniliklər, dəyişikliklər, həyata keçirilən islahatlar haqqında digər türk dilli dövlətlərin banklar assosiasiyalarının məlumatlandırılması həyata keçirildi və qarşılıqlı əməkdaşlıq üçün yeni platforma müəyyən edildi. Artıq bu illərim may ayında bu türk dilli dövlətlərin Banklar Birliyinin növbəti iclasının biz Özbəkistanda, Daşkənd şəhərində keçirilməsini planlayırıq və sonraki dövrlərdə də daha yeni-yeni tədbirlər həyata keçirəcək. Qeyd etmək istəyirəm ki, ekspert qrupları biz yaratmışıq və bu ekspert qrupların yaratmaqda da hədəfimiz sektorun bütün sahələrində istər risklərin idarə edilməsi, IT texnologiyaların tətbiq edilməsi və s. sahələrdə olan məsələlərin müzakirə edilməsi, yeniliklərin ortaya qoyulması, təşəbbüslərin müzakirəsini həyata keçirir və bu ekspert qruplarında 300-ə yaxın görüş keçirmişik 23-cü il ərzində və 233 müraciət və 65 təşəbbüs həmin bu müzakirələr zamanı meydana çıxarılmış. Demək istədiyim odur ki, yəni Banklar Assosiasiyası əslində bir platformadır və bizim hədəfimiz bu platforma üzərindən bütün mümkün olan fəaliyyətlərimizin əlaqələndirilməsi, tənzimlənməsi və təşəbbüslərin ötürülməsindən ibarətdir. Məsələn, baxsaq 23-cü il ərzində bizim Mərkəzi Bank tərəfindən bugün qəbul edilən bütün qərarların demək olar ki, sektorla müzakirəsi məhz ABA platforması üzərində həyata keçirilir və 23-cü ildə valyuta tənzimi haqqında, əmanətlərin sığortalanması haqqında, banklar haqqında və digər qanunlara edilən əlavə və dəyişikliklərin birgə müzakirəsi həyata keçirildi və bu konstruktiv müzakirələr də məhz sonrakı mərhələdə digər qayda və normativ sənədlərin həm tətbiq edilməsinə və düzgün tətbiq edilməsinə və nəticələrin əldə olunmasına xidmət edir. Zakir müəllim, təşəkkür edirəm sizə. Ölkəmizin inkişafı naminə görülən bütün işlərdə sizə uğurlar arzu edirəm. Təşəkkür edirəm, siz sağ olun. Beləliklə, daha bir real islahatı yekunlaşdırdıq. Bugün bank sektorunda aparılan islahatlardan danışdıq. Qonağımız Azərbaycan Banklar Assosiasiyasının prezidenti Zakir Nuriyev idi. Yenidən görüşəcəyik. Salamat qalın.